Millət vəkili Etibar Əliyev Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevi sərt tənqid edib. Millət vəkili sosial şəbəkədə bunun statusunda detallarla yazıb. Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasını bataqlığa sürükləyib deyən Etibar Əliyevin sözlərinə görə onun məşğul olduğu bircə sahə var. O da elmdir. İnstitut direktorları ilə icra başçıları kimi davranır. Ramiz Ənvarovic ixtisasca filosofdur. Prezident administrasiyasında işləyəndə özünə kitablar yazdırırdı. Özünün fəlsəfi bilgiləri çox aşağı səviyyədədir. Azərbaycan Milli Elmlər Akademiyasının fəlsəfi institutunun kiçik elmi işçiləri ilə fəlsəfədən söhbət edə bilməz. İnstitut direktorlarını təhdid edir. Az keçməmiş isə barışır. Məsələ aydındır. Akademik göstəricisində adamın bir nəfər yetişdirməsi yoxdur. O, eyni zamanda Ramiz Mehdiyevin öz ailə üzvlərinə akademiyada yaratdığı şəraitdən də danışıb. Bugün mənə Bakı Dövlət Universitetindən məlumat verdilər ki, adamın qızı Kamilə Əliyeva bu universitetdə Psixologiya üzrə Müdafiə Şurasının sədridir və müdafiələrin rus dilində aparılmasını təkid edir və bunu şərt kimi qoyur. Dilimizi bilmir axı. Ramiz Ənvarovicin 80 yaşlı arvadı Qalina Yurevna isə Riyaziyyat Fakültəsində kafedra müdiri, Müdafiə Şurasının sədridir. Universitet rəhbərliyi onun arvadı və qızına kafedra əvəzinə rezidensiya yaradıb. Bir sözlə, elm bunların inhisarına verilib. Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin üzvləri Ramiz Mehdiyevin idarəetmə qabiliyyətini itirməsinə hələlik dözürlər. Ancaq ürəyi dolu olan akademiklər də var və artıq pıçıldaşırlar. Elm isə heç zaman pıçıltını sevməyib.